Qədim Yunanıstan və Roma polis sisteminin yaranması. Avropada dövlətçiliyin və sivilizasiyanın əsasları Krit adasında və Miçina şəhərində yaranmış, bununla da qədim Yunan tarixinin və mədəniyyətinin əsası qoyulmuşdur. Bunun məhz Avropanın cənub şərqində yaranması şərq sivilizasiyasının təsiri ilə bağlı idi. Eradan əvvəl 11-ci-9-cu əsrlərdə Yunanıstanda erkən polislər, bərabər hüquqlu torpaq sahibkarlarının vətəndaş icmaları yarandı. Eradan əvvəl 8-ci-7-ci əsrlərdə onlar şəhər dövlətlər səviyyəsinə yüksəldilər. Bu dövlətlərdə hakimiyyət artıq tamamilə demosu idarə etmədən uzaqlaşdırılmış aristokratiyaya məxsus idi. Afinada ali siyasi və məhkəmə hakimiyyətini öz üzərinə götürmüş Aqsaqqallar Şurası aristokratiyanın sıralarında yeni vəzifəyə şəxslər təyin edirdi. Məhz olunan dövrdə bütün Aralıq dənizi və Qara dəniz hövzələrində Yunan koloniyaları salınmağa başladı. Bu, yeni satış bazarlarının açılması ilə yanaşı, təsərrüfatın inkişafına güclü təkan verdi. Eradan əvvəl 7-ci əsrdə ölkədə ilk metal pullar zərb olundu. Bütün bunlar demosun təbəqələşməsini gücləndirdi. Onların sıralarından çıxmış yeni varlıların hakimiyyətdə iştirak etmə tələbini irəli sürmələri aristokratların qəzəblənməsinə səbəb oldu. Kəndlilərin torpaqdan məhrum olmaları cəmiyyətdə daha da böyük gərginlik yaratdı. Belə ki, torpaq sahəsinin itirilməsi vətəndaşlıqdan məhrum olmağa gətirib çıxara bilərdi. Borç çöləliyi də yayılmışdı. Baş vermiş dəyişikliklər nəticəsində demokratik hərəkat gücləndi. Demosun çıxışlarına aristokrat cavabsız qoymadı. Məsələn, eradan əvvəl 621-ci ildə hakim Drakon Afinada olduqca sərt qanunlar məcəlləsi tərtib etdi. Qədim Sparta. Sparta və Afina siyasi qarşılıqdan çıxmaq üçün polis inkişafının müxtəlif yollarını seçdilər. Dorilərin nəsilləri tərəfindən salınmış Sparta hərbiləşdirilmiş dövlət idi. Bu, Peloponnesin tabi edilmiş əhalisi üzərində onun ağalığını təmin edirdi. Spartada idarə etmənin əsasları qanunverici Likurq tərəfindən müəyyənləşdirilirdi. O, 30 nəfər aqsaqqaldan ibarət şuranı ali hakimiyyət orqanı təyin etmişdi. Şura mübahisələri həll edir və seçilmiş iki hökumdara göstəriş verirdi. Hökumdarlar ali sərkərdə və hakim kimi qalır, kahinlərin vəzifələrini yerinə yetirirdilər. Hakimiyyət uğrunda rəqabəti aradan qaldırmaq üçün onun bölünməsi haqqında razılıq əldə olundu. Qanundan narazı olan zadəcanlar Likurqun ölümündən sonra sənədə bir bənd əlavə etdilər. Əgər xalq yığıncağı yanlış qərar qəbul etsə, aqsaqqallar və hökmdarlar həmin qərarı ləğv edə və xalq yığıncağını buraxa bilərlər. Bu, Spartanın tam olaraq oliqarxiya tipli polisə çevrilməsi demək idi. Oliqarxiya azlığın hakimiyyəti, qeyri-demokratik rejimin bir növü. Afinada polisin inkişafı. Afinada vətəndaşlıq, qanunçuluq və siyasi azadlıq prinsiplərinə əsaslanaraq tarixdə ilk demokratik dövlət quruldu. Onun yaranmasının əsası Solonun eradan əvvəl 6-cı əsrin əvvəllərində islahatları ilə qoyuldu. Solon islahatları zadəcanların iqtisadi qüdrətini sarsıtdı və yoxsulların vəziyyətini nisbətən yüngüləşdirdi. Lakin islahatlar yoxsulları zəruri torpaqla təmin etmədi və onların vəzifə tutmalarına imkan vermədi. Buna görə də yoxsullar torpağın bölüşdürülməsini və vətəndaşların bərabərliyinin müəyyənləşdirilməsini tələb etməkdə davam edirdilər. Cəmiyyətdə mövcud olan gərginlik Afinada tiranlığın yaranmasına səbəb oldu. Tiranlıq tək başına despotik hakimiyyətə əsaslanan və güc yolu ilə bərqərar olan dövlət hakimiyyəti forması. Tiranlar demosun vəziyyətinin yaxşılaşdırılması ilə bağlı verdikləri vədlərə əməl etmədilər. Eradan əvvəl 6-cı əsrin sonlarında orada quldarlıq demokratiyası bərqərar oldu. Eradan əvvəl 500-449-cu illərdə Əhəməni dövləti ilə Yunan şəhər dövlətləri arasında müharibələr baş verdi. Bu müharibələrdə Yunanlar böyük itkilərə məruz qalsalar da
Son nəticədə öz vətənlərinin müstəqilliyini qoruyub saxlaya bildilər. Əhəmənilərə qarşı müharibələr zamanı Demos Yunanistanın tarixdəki rolunu daha dərindən dərk etdi. Müharibədən sonra öz hüquqlarının genişləndirilməsini tələb etməyə başladı. Bu, strateq vəzifəsini tutmuş, eradan əvvəl 443-428-ci illərdə Periklin islahatında öz əksini tapdı. Onun təklifi ilə yoxsullara dövlət vəzifələrinin həyata keçirilməsi üçün əmək haqqı verməyə başladılar. Bu addım Demosun vətəndaş fəallığının güclənməsinə gətirib çıxardı. Buna görə də Periklin hakimiyyəti Afina demokratiyasının çiçəklənmə dövrü hesab edilir. Siyasi mübarizənin davamı, Makedoniyanın yüksəlişi. Yunanistanda ağalıq uğrunda eradan əvvəl 431-404-cü illərdə Afina-Sparta müharibəsi baş verdi. Bu müharibənin nəticələri Yunanistan üçün faciəvi oldu. Polislərdə demokratiya və aristokratiya tərəfdarları arasında hakimiyyət uğrunda siyasi mübarizə kəskinləşdi. Bir sıra polislərdə yenidən tirania bərqərar oldu. Bütün bunlar polis sisteminin böhranından və süqutunun başlanmasından xəbər verildi. Eradan əvvəl 338-ci ildə Yunanlar Xeroneya yaxınlığında Makedoniya çarı 2. Filippin ordusu tərəfindən darmadağın edildi. 2. Filippin oğlu İskəndər eradan əvvəl 334-cü ildə Əhəməni dövlətinin ərazisinə yürüşə başladı. O, Qranik və İs döyüşlərində qalib gəldi. Fivlilərin üsyan etdiyini və Afinanlıların onlarla ittifakda olduğunu öyrənən İskəndər dərhal öz qoşunlarını Fermopildən keçməyə yönəltdi. Fivlilər Yunanların azad olmasına kömək etmək istəyənləri onların tərəfinə keçməyə çağırdılar. Bu zaman İskəndər Makedoniyalılara döyüşə başlamaq əmri verdi. Fivlilər hətta öz qüvvələrindən də artıq olan cəsarət və hünərlə vuruşurdular. Fivlilərin əksəriyyəti mühasirəyə düşdü və döyüşdə həlak oldu. Şəhər alındı, qarət olundu və yer üzündən silindi. İskəndər üsyanın əleyhinə səs verənləri bağışlayaraq yerdə qalanları qul kimi satdı. Plutarxın seçilmiş tərcümə-i hallar əsərindən. Eradan əvvəl 331-ci ildə isə Qabqamel yaxınlığında həlledici döyüşdə 3-cü Daranın qoşunlarını ağır məğlubiyyətə uğratdı. Keçmiş qüdrətini itirmiş Əhəməni dövləti bu zərbələrə davam gətirməyərək dağıldı. Lakin İskəndər özünü Əhəməni şahlarının qanuni varisi kimi apararaq bir sıra şərq ənənələrinə sadiqlik nümayiş etdirdi. Babil şəhərini öz dövlətinin paytaxtı elan etdi. Eradan əvvəl 323-cü ildə İskəndərin ölümündən sonra onun sərkərdələri arasında müharibələr başladı. Nəhəng İmperiya, Makedoniya, Misir və Suriya padşahlıqlarına bölündü. Romada idarə etmə sistemi. Roma şəhərinin əsaslı qoyulduğu tarixdən etibarən şəhər vətəndaş icması formasını qoruyub saxlayırdı. Latınca civitas deməkdir. Torpaq icmanın müştərək mülkiyyəti idi. Onun böyük bir hissəsi patrislər arasında bölüşdürüldü. Plebeylərə isə kiçik pay torpaqları verilmişdi. Eradan əvvəl 8-6 əsrlərdə Romada sərkərdə ali kahin və hakim səlahiyyətlərini öz əllərində cəmləşdirmiş, hökmdarlar hakimiyyətdə idi. Onlar xalq yığıncağı tərəfindən seçilirdi. Bu hökmdarların namizədliklərini patrislərin yuxarı təbəqəsinin nümayəndələrindən olan Ağsaqqallar Şurası senat irəli sürüldü. Patrislərdən fərqli olaraq plebeylər dövlətin siyasi idarə etməsinə yaxın buraxılmırdılar. Eradan əvvəl 509-cu ildə Romalılar Tiraniyaya meyilli hökmdara qarşı üsyan qaldıraraq hakimiyyəti devirdilər. Dövlət quruluşunun yeni forması Respublika, ümumi iş formalaşdı. Lakin o patrislərin plebeylər üzərindəki siyasi və iqtisadi ağalığını təmin etdiyi üçün öz aristokratik xarakterini qoruyub saxlamışdı. Plebeylərin hüquqsuzluğu onların patrislərə qarşı inadı mübarizəsinə səbəb oldu. Bir qədər sonra plebeylərə
onların hüquqlarını dövlət qarşısında müdafiə edən xalq tribunalarının seçilməsi və konsul vəzifəsinin tutulması imkan verdi. Vəzifəyə görə, əvvəlki kimi yenə də əmək haqqı verilmirdi. Eradan əvvəl 4-cü əsrin sonlarında borc əsarəti və vətəndaşların qula çevrilməsi ləğv edildi. Eradan əvvəl 3-cü əsrdə Roma geniş işğalçı müharibələr yoluna qədəm qoydu. O, İtaliyanı özünə tabi edərək Aralıq dənizi hövzəsini ələ keçirməyə başladı. Qarşıda gözlənilən müharibələr dövlətin bütün qüvvələrinin cəmləşməsini tələb edirdi. Buna isə daxili münaqişələr nizama sarmadan nail olmaq mümkün deyildi. Bunu dərk edən hakimiyyət, eradan əvvəl 265-ci ildə plebeyləri tam hüquqlu vətəndaşlar kimi tanıdı. Bununla da Romada vətəndaş cəmiyyətinin formalaşması başa çatdı. Eradan əvvəl 264-cü ildə Roma Finikiyalılar, Punlar tərəfindən yaradılmış qüdrətli Karfagen dövləti ilə mübarizəyə başladı. 3 Pun müharibəsi eradan əvvəl 146-cı ildə Karfagenin dağıdılması və Romanın Aralıq dənizinin qərb sahillərindəki ağalığının bərqərar olması ilə nəticələndi. Daha sonra Roma şərqə yönəldi və eradan əvvəl 2-ci əsrin ortaları üçün Makedoniyanı və Yunanistanı işğal etdi. Eradan əvvəl 1-ci əsrin ortalarında Suriya, eradan əvvəl 30-cu ildə isə Misir, Roma əyalətinə çevrildi. İşğalların miqyası Romaya çoxlu sayda qulların gətirilməsi, kəndlilərin kütləvi şəkildə müflisləşməsinə səbəb oldu. Kəndlilərin əldə etdiyi məhsul, quldarların təsərrüfatındakı qulların əməyi ilə yaradılan ucuz məhsulla rəqabət apara bilmirdi. İndi müflisləşmiş torpaqsız kəndlilər qanunun tələb etdiyi kimi silahı öz hesablarına ala bilmirdilər. Bu da Roma ordusunun sayının azalmasına səbəb oldu və öz növbəsində arası kəsilməz müharibələr şəraitində olduqca təhlükəli idi. Beləliklə, aqrar məsələnin yenidən kəskinləşməsi Romada Respublika quruluşunun böhranının başlanğıcı oldu. Aqrar islahat uğrundakı mübarizəyə başçılıq etmiş Qrax qardaşları böhranı aradan qaldırmağa cəhd etdilər. Lakin quldarlar islahatçılara divan tutdular. Bununla belə böhran prosesinin qarşısını almaq mümkün olmadı. Respublikadan imperiyaya doğru. Eradan əvvəl 2-ci əsrin sonunda peşəkar muzlu ordunun formalaşdırılmasına başlandı. Bu sərkərdələrin siyasi nüfuzunun güclənməsinə, dövlət hakimiyyəti orqanlarının əhəmiyyətini zəifləməsinə gətirib çıxardı. Respublika quruluşunun böhranı Spartak üsyanı daha da kəskinləşdirdi. Bütün bunlar Roma Respublika əsaslarından monarxiyaya doğru getdikcə daha çox sürükləyən vətəndaş müharibəsinin başlanması üçün şərait yaratdı. Eradan əvvəl 49-cu ildə Romada Sezarın diktaturası quruldu. Yuxarı dairələrdəki kəskin ziddiyyətlər diktatorun öldürülməsi ilə nəticələndi. Ancaq Roma monarxiyaya gedən yoldan artıq kənara çıxa bilmirdi. Eradan əvvəl 30-cu ildə Yuli Sezarın varisi olan Oktavian öz rəqiblərini sıradan çıxararaq Romada hakimiyyəti ələ keçirdi. İtaətkar senat onu Princeps, senatorların siyasında birinci olan dövlət şurasının başçısı elan etdi. Buna görə də eradan əvvəl 227-ci ildə Oktavian tərəfindən yaradılan quruluşu Principat adlandırırdılar. Tezliklə Romanın hökmdarı tanrılara bərabər tutuldu və Avqust fayda mənfəət verən tituluna layiq göründü. Həmçinin senat ona imperator titulu da vermişdi. Əvvəllər bu titulu yalnız triumfa layiq görmüş sərkərdələrə verirdilər. Oktavianın vaxtında isə o monarxiyaya tipli dövlət başçısının tituluna çevrilmişdi. Principat Respublikanın zahiri əlamətlərini qorunub saxlandığı monarxiya deməkdir. Qədim Roma imperiyasının erkən dövrü üçün xarakterikdir. Triumf, qədim Romada qalib sərkərdələrin qoşunu ilə birgə paytaxta təntənəli surətdə daxil olmasıdır. Onun yaratdığı monarxiya zahirən Respublika əlamətlərini saxlayırdı. Bu imperiyanı uzun müddətə möhkələndirsə də, bütünlüklə quldarlıq sisteminin süqutunun qarşısını ala bilmədi. Həmin süqutun yaxınlaşdığını qul əməyinə əsaslanan təsərrüfatın böhranı, xristianlığın yayılması
Bu din eramızın evvelen başı Roma eyaleti olan Filistin'de yaranmıştı ve Bergara barbarların baskınlarını gösterirdi. Ve imperiyanın sükutunun karşısını almak için oldukça sert tedbirler görmek lazım idi. Bu tedbirler öz əksini imperatora mütləq hakimiyyət verən dominant rejimin qurulmasını tapdı. İmperator Konstantin 313-cü ildə Milan fərmanı verdi. Bu fərmanda xristiyanlara azad şəkildə ibadət etmək hüququ verildi. Bu, kilsə ilə dövlət arasında ittifaqın başlanğıcı demək idi. 330-cu ildə Konstantin imperiyanın paytaxtını şərqə köçürərək 2-ci Romanın Konstantinopolun əsasını qoydu. Konstantinin xələfləri 395-ci ildə imperiyanı iki hissəyə bölməyə məcbur oldular. Bölmə nəticəsində yaranmış Qərbi Roma imperiyası 476-cı ildə barbarların zərbələri altında süqut etdi. Bu hadisə antik tarixin və onun sivilizasiyasının sonu oldu. Qədim Yunanistan və Roma özlərindən sonra nəhəng tarixi mədəni iz qoyub getmişlər. Ən əsası isə xalqın gücünün, onun yüksək mənəvi dəyərlərindən və dövlət hakimiyyətinin möhkəm dayaqlarından ibarət olması həmin irsə əsaslanır. Dominat, qədim Romada imperatorun qeyri-məhdud hakimiyyət formasıdır.